Mən Ədilxan Qorodalov. Sadaqlıda yaşayıram. Özümün də 3 uşağım var, mən baxıram onlara. Mənim pomoşumu kəsdilər, yardımımı elədilər. Mənə gəldi, mənim bir gün qabağa xələdin imincinin şəkillərini çəkdi. Köhnə xələdin imincinin var, zil maskı var. 59-cu ilin. Dursunla yardım yazan. Dedi, xələdin imi bana ver, mən sənə dedi, təzə xələdin imi alıb gətirəcəm. Sonra da təzə xələdin imi 5 ay gətirmədi. Özümün köhnəmi söhdü, içiniz adı dəyişib, köhnə xələdin imi gətirib. Belə prinsipə görə də pomoşumu kəsdirdi. İndi mənim pomoşumu əyləyibdilər. Mən tələb edirəm, nəyə görə mənim pomoşumu əyləşib. Kənddə hamı alır. Gəlsin, sobistdən kağız götürsün. Baxsın, görsün onların vəziyyəti nətərdir, mənimki nətərdir. Onlar alır, mən almıram. Özüm də 3 uşaq saxlayıram. Yoldaşım da yoxdur. Təkəm. Tək 3 dənə uşağa baxıram. Yardım da düzəltdiklər adamlardan hamısından pul tələb edirlər. Mənim də imkanım yoxdur, verənmirəm. Xələdin nimə aparmışdı, tələb edirəm, geri özümün köyünə söhdü, gətdi. Pomoşumu da getdi, kəsdi. Pulu da kənddə xalqdan dursun yığır. Yığır, o gürcülərlə, yardım yazanlarla bölürlər. Pomoşumu tələb edirəm mən. Mən dövlətimdən xahiş edirəm, mənim hüquqlarımı bərpa eləsin, bana yardım eləsin. A dursun, səndən xahiş edirəm, mənim xələdin nimi apardın yardım yazanlarla. Zil malkalı xələdin nimi, 59-cu ilin. Nəyə görə sən onlara nəlbir oldun, mənim 3 balama az qoydun, mənim yardımımı da kəstirdin. Mən xahiş edirəm Mirab Topçuşivili'dən, mənim 3 ildir maşın vurub, mənim əyğim yoxdur. Başımın parası yoxdur, 3 uşağım var, mən baxıram, anaları yoxdur, mənim pomoşumu kəsibdilər, xahiş edirəm, bana kömək eləsinlər. Parlament deputatlarına xahiş edirəm, Mahir müəllim, Ayzər müəllim, Əli müəllimlər bana kömək eləsinlər.